Hoş gördük izleyiciler. 24 dakika ötən ay değerlendirəcəyik. May ayı Azərbaycanın deməli, gündəmində olduqca yadda qalan olaylarla, əsasən də bizi üzən olaylarla yadda qaldı. Təbii ki, 28 may Azərbaycan Cumhuriyyətinin 102. il dövrünü istisna olmaqla, yəni bayramların ən gözəli və Azərbaycan türklərinin ən möhtəşəm bayramı istisna olmaqla. Və bugün biz ötən ayı xronikasını sizə təqdim edəcəyik və həmin xronikanı dəyərləndirəcəyik. Verilişimizin qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Sərdar bəy, xoş gördük. Xoş gördük. Qeyd etdik, yəni ötən ay yadda qalan hadisələr kifayət qədər çoxdur, gündəm olan hadisələr çoxdur. İcra başçılarının həbs olunması olayı var idi, İmişlidə, Biləsuvarda. Yeni gənc icra başçılarının qalmaqallı təyinatları vardı. Mədəniyyət Nazirliyində yoxlamalar və ondan az sonra Mədəniyyət Nazirinin işdən azad edilməsi, Dövlət Sərhəd Xidməti ilə bağlı Dövlət Sərhəd Qoşunlarının rəisinin, deməli, xidmətinin rəisinin müavininin həbs olunması, bundan başa baş prokurorun işdən azad olunması və təbii ki, bu proseslərin davamında da ölkənin Xarici İşlər Nazirinin Amerikada mülklərin ortaya çıxması cəmiyyətdə bir mənalı qarşılandı. 28 may dövlət müstəqilliyi elan olduğu gündür. Bu münasibəti ilə hörmətli televiziya tamaşaçılarını təbrik edeyim. Vaxtilə bir Alman filosofun bir məşhur sözü vardı. Deyirdi ki, dövlət müstəqilliyi günü təqvimində olmayan bir xalqı millət hesab eləmək olmaz. Millətin əsas göstəricisi nə vaxtsa bir dövlət qurum ortalığa qoymasıdır. Və nə mutlu bizə ki, Azərbaycanda həm böyük bir imperiya tariximiz var, 500 illik davam edən dünyanın ən nəhəng imperiyalarının birini biz yaratmışıq. Eləcə də həmin imperiyaların varisi kimi Azərbaycanda şərqdə ilk demokratik cümhuriyyətin əsası qoymuşuq və bugün də həmin dövlətçilik ənənələrini davam elətdiririk. Bu baxımdan biz doğrudan da millət yox, bəziləri ki, çıxıb millət vəkilləri intervyu verirlər ki, uzun müddət əsarətdə qalan, özündən kiçik bir xalqa uduzan bir xalq özünün ləyəqətsizliyini qəbul edib yaşamağa hazır olur. Bizim xalqımızda belə bir fikirlər dedir. Amma tariximiz sübut edir ki, bu fikirlərin heç bir Azərbaycan xalqına aid edilə bilməz. Azərbaycan xalqı bütün tarixi fürsətlərdən həmsə istifadə edib, özünün dövlətini qurub, özünün cəmiyyətini formalaşıb, özünün siyasi iradəsini ortalığa qoyub. Bu baxımdan bizim üçün 28 may tariximizin ən möhtəşəm səhifələrindən biridir. Bunu hər birimiz həmişə ən əziz bir bayram kimi qeyd eləməliyik və bütün dünya da bilməlidir ki, Azərbaycan türkü digər siyasi millətlər kimi dünya tarixini yazan millətlərdən biridir. O ki, qaldı son vaxtla bizim ölkəmizdə, Respublikada baş verən korrupsiyaya qarşı mübarizə. Bilirsiniz, uzun illərdir ki, Azərbaycanda korrupsiya ilə bağlı çoxlu faktlar meydana çıxmışdır. Mətbuatda mütəmadi olaraq ayrı-ayrı məmurların, offshore şirkətlərinin hesabları ilə bağlı, xarici dövlətlərdə əmlakı ilə bağlı, eləcə də Azərbaycandakı qeyri-qanuni iqtisadi fəaliyyətlərlə bağlı məlumatlar gedirdi. Amma sual bu olur, niyə görə indiyə qədər bu hadisələrin heç birinə demək olar ki, heç bir reaksiya verilmirdi. Məsələ burasında ki, bilirsiniz, korrupsiya özü bir siyasi cinayət. Yəni, korrupsiya nə deməkdir? Siyasi hakimiyyətdə olanların cinayətidir. Adi vətəndaş korrupsiya edə bilməz. Korrupsiyonlar yalnız hakimiyyətdə olan adam ola bilər. Bugün korrupsiyaya qarşı mübarizə deməkdir ki, bir siyasi, hansısa bir ölkədə bir siyasi iş aparılır. Bu korrupsiyaya qarşı mübarizə də həmin siyasi işin bir hissəsidir. Yəni, və biz əgər baxsaq görərik ki, təsadüfən necə gəldi korrupsiyonlərə qarşı mübarizə var. Müəyyən bir elita təmsil olunan, müəyyən bir qrupun, müəyyən bir tərəfin, müəyyən bir regionun korrupsiyonlərinə qarşı mübarizə var. Bu artıq onu göstərir ki, həmin tərəfin təmsil elədiyi siyasəti, müdafiə elədiyi siyasətə qarşı bir iradə ortalığa qoyulmaqdadır. Hələlik biz bunu tam neç şəkildə sərhədlərin görmürük ki, bu iradənin mahiyyəti nədən ibarətdir. Amma ilkin gəldiyim mənim şəxsən nəticəm budur ki, ölkədə bu korrupsiyaya qarşı aparılan mübarizə ölkənin siyasi istiqamətinin dəyişdirilməsi ilə bağlı, siyasi istiqamətinin müəyyən edilməsi ilə bağlı atılan bir addımdır və biz bunu belə də qiymətləndirməliyik. Mən belə hesab edirəm ki, bu prosesin
davamı da demək olar ki, daha çox aydın şəkildə hansı siyasətin aparmasına aparıldığını göstərir. Konkret regionlara işarə elədi Sərhəd. Təkcə regionlara yox. Söhbət məsələ burasındadır ki, Azərbaycanda həqiqətən etiraf eləməli aliqarxik bir hakimiyyət var, ayrı-ayrı aliqarxlar var, onlar hakimiyyət təmsil edir. Və bu aliqarxlar da bütün dünyada olduğu kimi hansı xarici dövlətdən maraqlanan təmsil edilən aliqarxlardır. Bugün korrupsiya qarşı mübarizə adı altında təcrid edilən tərəfin biz baxsaq, görəcək ki, bunlar daha çox, açığı deyim ki, Rusiyaya bağlı qüvvələrdir. Maraqlıdır. Bu və başqa şəkildə Rusiya bağlı qüvvələrdir. Və bu da onu göstərir ki, Azərbaycan artıq o tarazlaşdırma siyasətindən yavaş-yavaş bir tərəfli bir siyasətə qədəm qoymaq istəyir. Daha doğru istiqamət götürmək istəyir, Avropa yönümlü. Təbii ki, Avropaya əgər Azərbaycan yaxınlaşmaq istəyirsə, gərək Avropanın tənqid elədi və ya da Avropanın qəbul edəmədi sosial negativ hallardan imtina elə. Bunun da biri korrupsiyadır. Hansı ki, Avropa, Amerika, mütəmadi olaraq Azərbaycan dövlətini korrupsiyada iqdam edir və korrupsiyaya qarşı mübarizəni də bir vəzifə kimi Azərbaycan iqdamın qarşısına qoyur. Mən belə hesab edirəm ki, indi bu korrupsiyaya qarşı aparılan mübarizə siyasi mənası Azərbaycanın Avropaya meyillənməsinin bir əlaməti kimi dəyərləndirilməli. Yəni 126-cı ildə bundan qabaq da prezident elan eləmişdi ki, biz Azərbaycanda demokratik seçki keçirəcəyik, hətta Avropada müraciət eləmişdi ki, Avropala gəlsin, müşahidə eləsin. Baxmayaraq ki, prezidentin bu niyyəti baş tutmadı, o konservativ qüvvələr bu islahatların qarşısını aldı, bu dəyişmələrin qarşısını aldı, amma həm demokratik parlament seçkiləri, həm korrupsiyaya qarşı mübarizə. Biz bu ikisini birləşdirdikdə biz görəcəyik ki, Avropalıların bizdən tələb edə, uzun illər tələb elədiyi və Azərbaycanın da Avropaya yaxınlaşmasına şərt kimi qoyduğu problemlərin aradan qaldırılması istiqamətində konkret addımlar atılıb və ardıcıl addımlar atılıbdır. Sərdar bəy, belə çıxır ki, yəni seçkilərlə bağlı bəli, biz ölkə başçısının da bəyanatını seçkilərdən bir neçə ay öncə gördük, hətta prezident administrasiya rəhbərinin vəzifədən götürülməsi, prezidentin köməkçisinin Əli Həsənovun vəzifədən götürülməsi də ölkədə yeni şəffaf bir seçkinin keçirilməsinə bir anonsu idi, mesajın verirdi. Ümid yaratmışdı. Ümid yaratmışdı və kifayət qədər də ölkədə pasiyanlar amma siyasi olmayan qüvvələr seçkilərə qatıldılar, siz də şahidsiniz. Dünyada prezidentlərin apardığı islahatlara qarşı birinci müqamət həmişə komandalarına olunub. Qarbaçovun vaxtında o QQÇP deyirdi. Bəli, 91-ci lardır. O çevriliş, o punç deyirdi. O punçda kim qaldı? Mərkəz komitədə işləyən, ora kim daxil edir? Daxil işlər naziri nə? Orada vitse prezident də var idi. Vitse prezident bəli. Eləcə də tutaq ki, digər ölkələrdə birinci şəxslərin apardığı siyasətə qarşı bir qayda olaraq müqaməti, güclü müqaməti təşkil edəm ki, öz komandasını. Ona görə bugün İlham Əliyevin komandasını, onun siyasi kursuna qarşı müəyyən bir müqamət göstərən qrupun olmasını, dammağın heç bir mənası yoxdur. İlham Əliyev də dəfələrlə deyib ki, mənim apardığım islahatlara qarşı iqtidarda müqamət göstərən müəyyən qüvvələr var, hakimiyyətdə qüvvələr var. Həmin qüvvələrin birinci addımı oldu ki, parlament seçkilərini İlham Əliyevin istədiyi kimi keçirmədi. Hə, burada sual doğur ki, sonradan İlham Əliyev bu parlament seçkilərlə bağlı bəyanat verdi ki, bu parlament seçkiləri demokratik seçkilərdə keçirdi, belə keçirdi. Bu, hamımız başa düşür, bir siyasi konjunkturadır. Artıq defakto olaraq prezidentin bu parlamentə qarşı hər hansı bir mövqe qoyması və yaxud da parlamenti fəsh etməsi və yaxud da və s. bu çox ciddi bir problemdir. Xüsusən Jirinovskinin dediklərinə inansaq, Rusiya dövləti bir mənaşə təzyiq edib bu parlament seçkilərin bu cür keçirməsində, əgər həyata keçirməsində dəstək veribsə, İlham Əliyevin Rusiya qarşı birdən-birə hakimiyyətdəki bu korrupsiyoner Ruspərəst qüvvələrə qarşı eləcə də digər cinayətçi qruplara qarşı mübarizə aparma imkanı yoxdur ki. Yəni, biz bəzi şeyləri obyektiv dəyərləndirməliyik və siyasi konjunkturanı da həmişə siyasətdən ayırmağı bacarmalıyıq. Yəni, iqtidarın atdıqları addımlar istər Rusiya ilə bağlı, istər İran ilə bağlı. Burada bir konjunktura var. Bir də biz, məsələn, o körpü məsələsi. Əksinə, körpü məsələsində Azərbaycan tərəfin deməsi ki, bunu biz özümüz razılıq vermişik, nə bilim, bizim su. Bu bir konjunkturadır. Məlum məsələdir, Sovet hökumətinin vaxtında həmin ərazilər bizim idi. Sovet hökuməti vaxtında bir müqavilə imzalanmışdı. Həmin ərazilər işğal olunandan sonra orada İran tərəfinin hər hansı bir layihəni həyata keçməsi beynəlxalq hüquqa ziddir və Azərbaycanın işğal haqqında beynəlxalq hüququn pozulmasıdır və işğalçıya dəstək vermək deməsin. Amma Azərbaycanın indi gücü çatmadığına görə, bu proyekti dayandıra bilmədiyinə görə məcburdur ki, və eləcə də məsələn Şuşada gəlib Paşinyanın inaqurasiya keçirməsi və bu inaqurasiyaya qarşı Azərbaycan tərəfinin ciddi mövqə ortağa qoyması. Biz hamımız başa düşürük ki,
Paşinyana doğru gönderen Putin'dir. Azerbaycan tarafının da Paşinyanın oraya gelmesine karşı ciddi bir adım atmamaktan da mahrum eden, saklayan da Putin'dir. Yani indi Azerbaycan iktidarı siyasi konjonktura uygun olarak bu meselenin ehemmiyetli bir mesele kimi veya da Ermenistan tarafının cığallığı kimi yozur. Ama bu çok ciddi bir meseleydi. Bu aslında baksan onun oraya sefer eləməsi Ermenistan'ın Azerbaycan ərazini ilhaq eləmədə siyasetinin bir subutuydu, işgalçı olduğunun subutuydu. Təbii ki, Azərbaycan tərəfi əlində güc olsa, darmadağın dağıtmalı idi və lazım cəsədət də Paşinyanın bu iradə var mı? Məhv eləmədi. Mənə elə gəlir ki, söhbət Azərbaycan hakimiyyətinin iradəsindən gedmir. Söhbət Azərbaycanda nəhəng güclərin açığı deyim ki, oyunundan gedir ki, bugün Rusiyanın Azərbaycanda təsirini neytrallaşdıracaq əsk qüvvələr yoxdur. Çünki niyə? Burada strateji maraq olan kimdir? Avropa Birliyidir, Amerikadır, Rusiyadır, İrandır, Türkiyədir, düzdür mü? Evet. İranın diqqəti nəyə qaçıb? Yaxın şərqə. Türkiyənin diqqəti ardadır, Livyadadır, Yəməndədir, Misirdədir. Amerika, Avropa bu dəqiqə hansı işlərlə məşğuldur? Ağdəniz problemini həll etmək, krizin aradan qaldırmaq, Livya krizin aradan evet. qaldırmaq və Azərbaycan belə deyək də bir növü bir tərəfli qaydada Rusiyanın oyunlarının mərkəzinə çevrilir. Burada da təbii ki, İlham Əliyevin elə bir nəhəng gücü yoxdur ki, bütün dünyada belədir. Məsələn, Suriyada Bəşir Əsəd ona görə ayaq üstündə qalmayıb ki, güya onun gücü var. Bəşir Əsəd ayaq üstündə saxlayan, hakimiyyətdə saxlayan Rusiyanın dəstəyidir, İranın dəstəyidir. Və yaxud da bugün əgər Türkiyə olmasaydı, sizcə Livyanın o beynəlxalq ictimai tərəfindən tanınmış hakimiyyəti hakimiyyətə qala bilərdi mi? Yəni, 5-6 addımına çatmışdılar. Yəni, eləcə də bugün Azərbaycan iqtidarı bu fuzuzu qüvvələrə qarşı, bu Azərbaycanın yəni yeni siyasi kursuna qarşı müqamət göstərən qüvvələrə qarşı effektli mübarizə, xüsusən Rusiyanın təzyiqlərinin aradan qalmaq üçün əks təzyiq yaratmalıdır. Biz dəfələrlə demişik ki, Azərbaycan tərəfi təcili surətdə Türkiyəyə konfederativ əlaqələr yaratmalıdır. Pakistanla hərbi müqavilələr bağlanmalıdır. Biz artıq Ermənistan Rusiyanın konfederasiya yaradı. Bugün artıq Ermənistanın Rusiyanın təhkimində bir əyalət kimi daxil olması məsələsi müzakirə olunur. Biz 21 mayda Şuşada yaşanan rəzalətlə bağlı millət olaraq çox incidik. Və başa düşürük, Azərbaycan Rusiya tərəfdən də, İran tərəfdən də, beynəlxalq güclər tərəfdən də müəyyən baskılar altındadır, bunu da bilirik. Azərbaycan hakimiyyəti zaman-zaman ölkənin hərbi büdcəsinin Ermənistanın bütöv dövlətin büdcəsindən qədər olduğunu iddiasını edib. Amma bugün ölkədə Qarabağ problemi ilə bağlı konsolidasiyaya, həmrəyliyə, hətta dayanışma əhval-ruhiyyəsinə gedən yolda niyə Azərbaycan hakimiyyəti xalqla bütünləşməyi Çünki istəmir? Çünki Azərbaycan iqtidarında xalqla iqtidar arasında böyük bir uçurum yaratmaq istəyən qüvvələr var. Azərbaycan müxalifətində də bu siyasət dəstək verən qüvvələr var. Təkcənə bu iqtidarda deyil. Yəni, biz hamımız bilirik ki, adətən bizim kimi cəmiyyətlərdə, qarşı durma olan cəmiyyətlərdə hər iki tərəf, həm müxalifət, həm iqtidar xarici dövlətlərdən dəstək almağa məcburdur. Çünki mən səndən qorxuram, sən məndən qorxsan. Mən də xaricdən dəstək axtarıram, sən də. Axı bizim həmrəyliyimiz yoxdur. Bu da Azərbaycanda marağı olan dövlətlərin maraqlarına uyğun, Azərbaycan xalqının maraqlarına uyğun deyil. Ona görə də o xarici dövlətlərdən kim ki dəstək alır, məsələn Rusiyanın kəşfiyyat orqanlarının əməkdaşları, hansı ki nazir işləyir, komitə sədri işləyir, prezident partnoru. Bizim ölkəmizdə. Bizim ölkəmizdə deyirəm, əlbəttə. Bəli, bəli. Eləcə də İranın maraqlarını burada müdafiə edən hakimiyyətdə kimlərsə var, onlar heç və Azərbaycan cəmiyyətinin Azərbaycan iqtidarı ilə birləşməsinə, milli həmrəyliyin yaranmasına, siyasi güclərin bir ara. Baxın, İlham Əliyev hətta deyir ki, yəni siyasi dialoqa dərhal, həm iqtidarda dərhal bəzi siyasi qüvvələr tuturlar, siyasi qüvvələr haqqında düşmənçi bir bəyanat yayırlar. Həm də müxalifətdən kimlərsə bu dialoqun əleyhinə çıxış edir, Azərbaycan müxalifətin bir ara iqtidarın əməkdaşlığı xəyanət adlandırır və s. Niyə? Çünki ağaları göstəriş verir ki, Azərbaycanda iqtidarla müxalifət, xalqla iqtidar birləşə bilməz. Bu ittihamları biz ölkə başçısından da eşidirik, Sərdar bəy. Ölkə başçısı deyə. Ölkə başçısı son vaxtlar bu bəyanatları verir ki, bəli, müxalifətdə də 5-ci kolonun nümayəndə var, iqtidarda da 5-ci kolonun nümayəndə var. Çünki artıq, bilirsiniz də, Azərbaycan elə bir vəziyyətdədir ki, bəzi problemləri gizlətmənin artıq təhlükəlidir. Məsələn, korrupsiya elə bir həddə çatıb ki, korrupsiya qarşı zərri mübarizə aparılır. Bu dəqiqə xoşuna gəlməsə belə İlham Əliyevin,
Korrupsiyaya qarşı mübarizə aparmaq məcburdur. Çünki korrupsiya Azərbaycan dövlətinin və elə İlham Əliyevin öz hakimiyyətini də məhv eləməkdədir. Son günlərin ən gündəm məsələlərindən biri də, yəni olaylarından biri də Mədəniyyət Nazirinin Britaniyada və Xarici İşlər Nazirinin Amerikada mülklərinin ortaya çıxması idi. Yəni, bununla bağlı, bayaqlarda siz qeyd etdiniz ki, hakimiyyətdə kifayət qədər konservativ qüvvələr var. Onlar hakimiyyətdə islahatların getməsinə mani ola bilmirlər. Sizcə bunların, məsələn, Mədəniyyət Naziri vəzifədən çıxarıldı. Xarici İşlər Naziri hər iki vəzifədədir, amma yəqin ki, onunla bağlı da Ümumiyyətlə, Xarici İşlər Nazirinin bu faktdan sonra hakimiyyətdə saxlanılması çox ciddi dövlətçilik qüsurudur. Çünki niyə? Bu adam Azərbaycan dövlətini təmsil edir xaricdə. Danışıqlarda iştirak edir. Azərbaycan dövləti adından çıxış edir. Azərbaycan dövləti adından nota verir. Nə bilim neyini? Təsəvvür edən ki, kim qarşısındakı oğru, dələduz, korrupsiyonlar bir adamla ciddi şəkildə oturub hansısa bir beynəlxalq hüquqi məsələ müzakirə edir. Ona görə İlham Əliyev hətta bu faktlar belə desə dəqiq olmasa bilər. Artıq bu adam haqqında belə bir şey olacaq. Halbuki dəqiqdir, korrupsiya neydi? Bundan qabaq da Azərbaycan səfirliklərində korrupsiya ilə bağlı hökumət özü yoxlanıca bağlı. İnkar etmədi, dedi ki, aydın məsələdir. Bunlar hamısı mütəşəkkil cinayətkar dəstək kimi fəaliyyət göstərir. Bax, mətbuat xidməti açıq-açıqla nazirin cinayətlər qazandırır. Siz bilirsiniz də, cinayəti bilib xəbər verməmənin özü cinayətdir. Gərək birinci növbədə Xarici İşlər Nazirinin işçiləri bu nazirin cinayəti olmasının malı prokurorluğa müraciət edəcək. Bu, oğurluyub aparıb xaricdə oğluna 5 milyon manat bizə gəlin deyilmənidir. Ev alıb. Bunu sən və artıq bu adam nüfuzdan düşür. Bütün dünya bilir ki, bu adam korrupsiyonerdir. İndi necə bu Azərbaycan dövləti xarici siyasətin, Qarabağ məsələsi, mühüm bir məsələ, necə bu ədalətdən, Azərbaycan... Hə, bu adam hakimiyyətdə qalacaqsa, bunun bu korrupsiyoner olması, cinayətkar olması əksinə, Azərbaycan xarici siyasətində bizim uğursuzluqlarımızın, çünki bundan istifadə edəcək, çünki bu adam özü günahkarlıq kompleksi içindədir. Heç vaxt haqdan, ədalətdən, qanundan danışa bilməyəcək. Oğru necə danışa bilər? Sən öz xalqın əmlakını oğurlayıbsan, erməni sən torpağı oğurlayıb. Oğrudan oğruya halaldır. Sən danışa bilməyəcək. Ona görə də Məmməd deyir, o təzir işdən çıxarılmalıdır. Haqqında cinayət işi qaldırılmalıdır və yoxlanmalıdır. O pullar haradan oğurlanıb. Bayaqlar verilişin əvvəlində də sadaladığım icra başçılarının vəzifədən çıxarılması, həbs olunması və bəzi rayonlara icra başçılarının göndərilməsi biraz qalmaqallı oldu. Mədəniyyət Nazirinin vəzifədən çıxarılması baş prokurorla bağlı təbii ki, bir mənalı deyildi Zakir Qaralovun fəaliyyəti də və kifayət qədər ölkədə... Yox, necə bilməm, biz niyə açıq demirik? Zakir Qaralov Respublika prokurorluğu dövdə cinayətlə məşğul olub, 1 milyard dollar kredit götürür, bizneslə məşğul olub. Prokurorun bizneslə məşğul olucu bir cinayətdir. İndi o biznes sazında hansı cinayətdir? Bu, yoxlanmalıdır. Bəs bu, siz dediyiniz sözə mən qayıtmaq istəyirəm ki, Sərdar bəy, əgər ölkə başçısının ətrafında yerləşən bunların hamısı cinayətlə məşğul olublarsa, belə bir idarə etmə sistemi ola bilərmi? Çünki niyə də? Bütün dünyada belədir də, bizim kimi kiçik dövlətlərdə, hakimiyyətlərin formalaşmasında o həmin dövlətdə marağı olan super güclərin bu marağını təmsil edən adamlar olur. Məsələn, Rusiya bəzi kadrları Rusiya tövsiyə edir. Məsələn, məsləhət görür ki, bu kadr. Bunlar da korrupsiya ilə məşğul olurlar. Bu, Rusiya bu durub bunun dalında da, buna qarşı mübarizə aparmaq Rusiya qarşı mübarizədən keçir. Karantin müddətinin uzadılması ilə bağlı da müəyyən yumşaldılmaların, müəyyən məhdudiyyətlərin aradan qaldırması ilə bağlı da ziddiyyətli fikirlər var. Məsələn, böyük ticarət obyektlərinin açılması, amma rayonlara giriş-çıxışın qadağan olunması və yaxud da 10 nəfərin bir yerə toplaşa bilməməsi. Faktiki olaraq minlərlə insan böyük mallarda bir yerdə ola bilər. Siz bu proses hara doğru gedir? Əvvəl onu deyim ki, bilirsiniz, Ümumdünya Səhiyyə Təşkilatından şey çıxdı Amerika, əməkdaşları dayandırdı. Həm əvvəlcə maliyyələşdirmə dayandırdı, böyündə bəyanat verdi ki, biz Ümumdünya Səhiyyə Təşkilatından çıxırıq. Ümumdünya Səhiyyə Təşkilatı bu pandemiyanı düzgün idarə edə bilmədi. Birincisi, pandemiya olan ərazilərdən insanların öz ölkələrinə daşınması ən böyük səhifidir. Məsələn, bir çox ölkələrə, məhz... Olduqları ölkədə lokallaşmalıdır. Orada da qalmalıdır, bu bir. İkincisi, xəstələr karantin altına almalıdır, sağlam insanlar yox. Sağlam insanların karantin alması həm nəhəc xəstələr tələb elədi, həm iqtisadiyyat çöktü, həm də həmin o sağlam adamlarda qeyri-koronavirus xəstələri inkişaf elədi. Məsələn, 2 ay 65 yaşından yuxarı adamlar 2 ay evə dustaq elədi, adinamiyadan
en qədər xəstəliyə müraciəndir. Və təsəvvür edən biri var ölkədə 20 dənə xəstə var. Siz bunu karantin altına alasınız. Bir də ölkənin 10 milyon əhalisini karantin altına alasınız. Belə bir şey yoxdur. Yəni təbabətdə sağlam adamların karantin alınması kimi bir şey yoxdur. Bu Ümumdünya Səhiyyət Təşkilatının yanlış bir şeydir. Amerikanlar da bunu çox yaxşı başa düşdülər ki, bu koronavirus məsələsi həm də bir siyasi məsələyə çevrildi. Dünyada iqtisadi güc mərkəzinin meylləndirilməsinə istifadə olundu. Bilirsiniz, dünənə qədər dünya iqtisadi güc mərkəzi Amerika və Avropa idi. Koronavirus nəticəsində Avropanın, Amerikanın nəhər şirkətləri bankrot oldu, bankçılar bankrot oldu. Amerikada 40 milyon işsiz var bu dəqiqə. Amerika, Çin isə əksinə qısa müddət ərzində iqtisadiyyatını bərpa elədi və Avropanın, Amerikanın o sərt tədbirlərindən fərqli olaraq indi bu dəqiqə... Amma Çin daha sərt tədbirlərdən qarşısını aldı, Çin, elə dedim. Çin indi artıq öz iqtisadi cəhətdən demək olar ki, dünyanın güc mərkəzinə çevrilməkdədir. İndi siz dediyiniz kimi, kətlərindən get-gəl pozulur. Əgər doğrudan da ölkədə koronavirus infeksiyası təhlükəsi varsa, birincisi siz xəstələri və xəstələrin kontakta olduğu xəstələri, məhlələri karantin altına almalısınız. Kətləri karantin almalısınız, evləri almalısınız. Çünki bir evdən olabilirsiniz, kənara çıxmayıb, xəstəlik varsa, o, siz bütün sağlam insanları karantin alarsınız. Bütün dövləti karantin alarsınız, siz dövləti iqtisadiyyatdan çökdürərsiniz. Və Azərbaycan bu karantin dövründə 3 milyard nə qədər pul xərcləyibdi. Bunu böyük bir hissəsi... Maliyyə Nazirliyi 533 milyon dedi, amma bunlar 3 milyard yarımdır. Bunun da böyük əksəri korrupsiya ilə sırada çıxarılıbdır, büdcədən çıxarılıbdır, oğurlanıbdır və s. və s. Ona görə də mən elə gəlir ki, Nazirlər Kabineti Ümumdünya Səhiyyə Təşkilatının bu pandemiyanın idarə etməsi ilə bağlı özü orijinal bir fikirləşmədir. Bizim Azərbaycanda nə bu xəstədə ölənlərin sayı, nə bu xəstələrin sayı Amerikada, Avropada kimi sərt tədbirlər görməyə tələb eləmir. Bəli. Digər tərəfdən, Rüfət bəy, bizim aldığımız məlumata görə gəlinlər adi xəstələrdən ölən adamlara deyirlər ki, sizə 5000 pul verək, siz razı olun ki, sizin xəstələriniz... Realdır mı bu söhbət? Mən bunu bir neçə adamdan eşitmişəm, dəqiq bilmem bunu səhiyyə edəm. Niyə belə olsun? Deməli, yoxdur. Koronavirusa dövlət büdcəsindən pul ayrılır. Deməli, korrupsiyaya. Korrupsiya üçün, eləcə də beynəlxalq dəstəklər almaq üçün, güya Azərbaycanda da koronavirus olur, güya Azərbaycanda da insanlar ölür və s. və s. Məsələn, Azərbaycanda ölümün gedişatına baxırsınız, bütün ölkələr nətər oldu? 50 nəfər sürətlə qalxdı, 100-200 min. Azərbaycanda həftədə bir nəfər, həftədə bir nəfər, həftədə bir nəfər. Bu necə koronavirusdur? Sanki idarə olunur. Sanki idarə olunan ölümdür, sanki idarə olunan yayılmadır, sanki... Təbii ki, biz çox ehtiyatlı olmalıyıq. Amma burada da korrupsiya yol atmaq, siyasi motivlər güdmək. Baxın, Amerika Ümumdünya Səhiyyə Təşkilatından ona görə əməkdaşlıq dayandırdı ki, iddia edir ki, o Çin ilə siyasi əməkdaşlıq edib, Çinin maraqlarına uyğun qərarlar verib. Ona görə də biz bu təşkilat həm maliyyələşmədən məhrumdur, bundan heç bir əməkdaşlığımız olmayacaq. Eləcə də Azərbaycanın özündə bu koronavirusundan bağlı müəyyən bu proqram həyata keçirilən adamlar Ümumdünya Səhiyyət Təşkilatı kimi diqqət mərkəzində olmalıdır. Bunda bu qərarlar niyə verilir? Sərdar bəy, bir neçə kəlmə ilə nə etmək olar? Bu proses hara doğru gedir? Əvvəla mən elə gəlir ki, həqiqətən də koronavirus varsa, o xəstələr və onların təmasda olduğu insanlar karantin altına alınmalıdır. Sağlam adamların karantin alınması yanlışdır. Bütün respublikada iş fəaliyyəti bərpa edilməlidir. Şəxsi gigiyena ilə bağlı Nazirlər Kabinetinin qərarı, qəbul etdiyi qərarı düzgün hesab edilir. Amma bu da maska biznesinin inkişafına xidmət edən bir qərar olmalıdır. Maskalar pulsuz verilməlidir. Avtobusun girəcəyində olmalıdır. Mağazanın girəcəyində olmalıdır. Eləcə də dezinfektorlar pulsuz verilməlidir. Küçələrdə dezinfektorlar olmalıdır. Hətta küçələrdə maska götürməlisiniz, avtomatlar olmalıdır ki, lazım gəlsə, klopkanı burada maska götürə bilərsən. Bunu siz qərar verir, bunun ağırlığını da vətəndaşların üzərinə salırsınızsa, onda bu demək siz bu maska biznesinə xidmət edirsiniz. Qərar bundan bağlı deyirsiniz ki, mütləq hamı, indi bilirsiniz də qərar qəbul edir ki, maska taxmadan cərimə olunmalı. Və mənim maska almaq imkanım yoxdur. Belə çıxır ki, ya küçəyə çıxmamalıyam, ya da evdə qalıb acından ölməliyim. Məsələn, bunun başqa yolu yoxdur. Nə qədər çəkisi var ki, bu maska biznesinin ölkənin... Hər halda indi çəkisi yoxdur, amma 10 milyon adamı sən məcbur eləsən, bunun biri tutaq ki, 10 qəpəyə başa gəlirsə, bunu 3 madda satacaqsa, 1 madda satacaq, milyonlar və milyardlardan söhbət gəlir. Çox təşəkkürlər, Sərdar bəy. Çox, yəni, mövzu çoxdur, problem də çoxdur, həm millətin, həm dövlətin. Həm də cəmiyyətin şübhəsiz ki, yəni qlobal səviyyədə. Əziz izləyicilər, bugün biz Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu ilə ölkə gündəmini dəyərləndirdik.
Və düşünürəm ki, 24 dəqiqə ərzində müxtəlif mövzulara Sərdar bəy tərəfindən fikirlərini ala bildik, doğru dəyərləndirmələri sizə təqdim edə bildik. Sağ olun, sağlıqla qalın. Bir daha təşəkkürlər. Sağ olun, mən də sizə təşəkkür edirəm. Sağ olun.